Quba rayonunun Alekseyevka kənd məktəbinin əsaslı təmirə ehtiyacı var. Məktəbin hazırki binası ötən əsrin 60-cı illərində tikilərək istifadəyə verilib. Məktəb binası vaxtaşırı cari təmir olunsa da əsaslı iş görülməyib. Məktəbdə şagirdlərin normal təhsil almaq imkanları yoxdur. Bu məktəb indiki tələblərə cavab vermir. Tavanı pis vəziyyətdə, yəni döşəməsi sınıq vəziyyətdə, çürümüş halda, qapı pəncərəsi çürümüş halda, yağış yağanda siz yalnız ki, burada mümkün deyil dərs keçmək. Müəllimlərin vəziyyəti çox ağırdır burada. Yəni, bu pəncərələrə salafan torba vurmaqdan daha yorulmuşuq biz. Yəni, mən özüm nə qədər burada kömək eləmişəm. Məktəbdə həm Azərbaycan, həm də Rus bölməsinin şagirdləri iki növbədə dərs alırlar. Lakin elektrik xətlərində problemlərin olması xüsusilə qış aylarında ikinci növbədə tədris prosesini çətinləşdirir. Məktəb 3 korpusdan ibarətdir. Təhsil ocağının şagird kontingenti 700 nəfərdən çoxdur. Bura ətraf kəndlərdən də şagirdlər gəlir. Keçən dərs ilində, yəni 2013-14-cü dərs ilində yayda təhsil şöbəsi tərəfindən cari təmir kimi müəyyən dərəcədə material ayrıldı və dam örtüyündə 100 ədəd şifir dəyişdirildi və döşəmələrdə olan sınıq taxtalar, pəncərə şüşələri, müəyyən yerlərdə ağardılma işləri, rəngləmə, boyama işləri aparıldı. Məktəbimizdə işıq sistemi elə 1964-cü ildə çəkildiyindən bugünə qədər testdir, qısa qapanmalar nəticəsində xətlərdə açılmalar olur. Quba rayon təhsil şöbəsindən verilən məlumata görə, son 10 ildə Quba rayonunda 50-dən çox yeni məktəb binası inşa edilib. Hazırda rayonun 5 kəndində təhsil ocaqlarının inşası davam etdirilir. İkincisinə ehtiyacı olan və əsaslı təmirə ehtiyacı olan məktəblərin siyahısı Təhsil Nazirliyinə təqdim olunmuşdur. 15 məktəbin ikincisi planlaşdırılır, 16 məktəbin əsaslı təmirə ehtiyacı vardır. Əsaslı təmirə ehtiyacı olan məktəblərdən biri də Alekseyevka kənd tam orta məktəbidir. Ümumilikdə Quba rayonunda 137 məktəb var. Bunlardan 67-si tam orta, 43-ü isə ümumi orta məktəbdir. Qalan 27 məktəb isə ibtidai məktəblərdir.